Qənhər xan, Dünya Alpaqut Federasiyasının vitse prezidentisiniz və Azərbaycanda bugün çempionat başlayır. Bu barədə ətraflı danışmağınızı istəyərdim. Bilirsiniz, Alpaqut döyüş sənəti bizim tarixi köklərimizə bağlıdır. Müxtəlif xalqlar öz döyüş sənətlərini inkişaf etdiriblər və dünyanın bir çox yerlərinə yayıblar. Buna görə belə bir qurumun, belə bir təşkilatın, federasiyanın, Dünya Alpaqut Federasiyasının elə Azərbaycanda yaranması, Azərbaycandan Türk dünyasına genişlənməsi, Türk dünyası hüdudlarını da çıxıb dünyaya genişlənməsi bu çox önəmli bir hadisədir və biz təbii ki, bu gənclərimiz, bu işi qurub yaradan gənclərimiz bizə müraciət edəndə ki, bu məsələdə bizim yanımızda olarsınızmı? Biz dedik ki, böyük məmuriyyətlə həm Nizami müəllim Cəfərov, Alpaqut Federasiyasının prezidenti kimi, mən birinci vitse prezident kimi böyük məmuriyyətlə dedik, yanınızda olarıq. Çünki bu çox vacibdir ki, məhz Azərbaycan xalqına, Türk xalqına məxsus olan idman yarışları, döyüş sənətini dünyaya daha çox duyuraq və artıq dünya çempionatının Azərbaycanda keçirilməsi bu da çox önəmli bir hadisədir. Bəli, Azərbaycan ev sahibliyi edir bu yarışlara. Bilirsiniz, müxtəlif yarışlar olub bugünə qədər. İndi də dünya çempionatıdır ki, dünyanın təxminən 20-yə yaxın ölkəsindən nümayəndə heyətləri qatılıb bu yarışa. Ona görə bu çox böyük bir hadisədir. Əslində,